gurbet, insanın doğumuyla başlayıp ömrünün sonuna kadar devam eden bir göçtü. Gurbet, başka memleketlere, başka ülkelere götürür insanı. Sürekli hicret eder insanoğlu. Sevgili 14 TV izleyicileri, Hayatın Ekranı 14 TV'de bugün Belçika'da bir Hristiyan. Ama içimizde sıla diye kalıverir vatan hasreti, memleket hasreti. Selman'la gurbetçinin kamerası tam da bu yaralara dokunarak vatan hasreti çeken gurbetçilerle memleketlerinde olan sevdikleri arasında 14 TV aracılığıyla bir köprü oluşturmaktadır. Selman'la gurbetçinin kamerası pazar akşam saat 23'te Hayatın Ekranı 14'te. Ağacan, selamun aleyküm. Aleyküm selam, menemezim. Hoş geldiniz, nasılsınız? Sağ olun, hoş gördük. Yakşıyam, elhamdülillah. Sizler yakşı olun. Allah sizler var etsin. Seyda, dünyanın sevgisini kazandınız. Azerbaycan, Türkiye, Avrupa'ya. Buraya gidiş gelişlerinizden biraz bahseder misiniz? Allah hamdolsun, Ehl-i Beyt'in sayesinde, onların lütfiyle, bir neçə ölkələri gəzirəm, xüsusilə Türk dünyasında çox oluram. Avropaya gələndə də Türk qardaşlarımın arasındayam. Yəni, öz doğma dilimizdə oxuyuruq və öz doğmalarımızı görürük. Allah bu birliyimizi, bu vəhdətimizi daimi eləsin. Allah Taala bizi həmişə Əhl-i Beyt məclislərində görüşdürsün. Artıq demək olar, 2010-cu ildən 12 ilə yaxındır ki, mən Almanya, Avropa, Belçika, İtalya və digər şəhərlərə gedirəm. Avropanın təqribən bir 20 şəhərində olmuşam ardasa. Məscidlərdə, camilərdə, konferanslarda iştirak eləmişəm. Qədir Xumla bağlı gəlmişəm. İmam Zamanın mövludu ilə əlaqədar gəlmişəm. Muharrəm məclislərinə gəlmişəm. Əyyam Fatimiyyə gəlişim artıq Avropaya ikinci gəlişimdir. Yəni, bir pandemidən öncə gəlmişəm. Allah sayısını artırsın. Amin, təşəkkür edirəm. Bir pandemidən öncə olmuşdu Avropaya gəlişim Əyyam Fatimiyyə ilə bağlı. Bir də bu il Allah nəsib etdi. Şükür, Frankfurtdan başladıq, Fatiməti Zəhra Camiindən. Oradan gəldi Belçikaya, Brüksel'e və oradan bugün Kölündə olduq və bu gecə sabah yenə burada Belçikada varıq, sonra Hollanda'da, Hollandiya'da inşallah olacaq ama. Dünya ne kadar küçük değil mi? Seyit dünya çok küçüktü. 2-3 saate dünyanın bu başından o başına gelirsen, Allah'a hamd olsun. Gündüzler yolda olup gecelerde programları icra edirəm. Biraz yorgunçuluğu, çok yorgunam, yuxusuzam. Allah daim etsin Seyitcan. Allah razı olsun. Allah sesinize kuvvet versin inşallah. Çok sağ olun. Peki siz sürekli gidip geliyorsunuz. Allah birliğimizi, beraberliğimizi bozmasın. Amin inşallah. Sizin gözünüzden Avrupa'daki Ehl-i Beytlere bakış açınız nasıl? Bilirsiniz, Ehl-i Beyt məddahına, bir sanatçıya burada çok ihtiyaç var. Türk dünyasında, məsələn, mənim kimi oxuyan çok az olduğuna görə, mən burada hansı programa qatılıramsa, çok büyük məhəbbətlə, mən olmayayım qeyri, yəni digər məddah qardaşlarımız olsun, Əhl-i Beyt məddahına insanlar susuyublar burada. Çok büyük sevgi var, çok büyük məhəbbət var. Çünkü Allah Taala bir yerde mesela bir ifaçdan çok olanda bəzən qədri qiyməti bilinmir, dəyəri bilinmir, amma olmayanda veya az olanda çok ihtiyaç duyulur ona. Mən burada yaşayanlara bir tövsiyem bu olardı ki, alimlerinin, camilerinin ve məddahlarının değerini hamı yaxşı bilsin. Çünkü bilirlər elhamdülillah, ama yaxşı qiymət versin, dəyərləndirsinlər ki, bu qərib qurbətdə Əhl-i Beyt sevgisinə böyük ehtiyac var. Çünkü burada gənclər Avropa tərbiyəsinlə büyüyürlər, Alman tərbiyəsinlə büyüyürlər. Onlara Əhl-i Beytin məhəbbəti mütləq deyilməlidir, çatdırılmalıdır. Bunu da çatdıran kimdir? Bizləri, hocalardır, camilər, onların uşaqların məktəbidir ki, bu məktəbdə gərək onlar böyüsünlər, cəmiyyətə faydalı bir gənc olsunlar, bir ziyalı olsunlar inşallah. İnşallah dediğiniz gibi olur Seyitcan kardeşim.
Şimdi siz Azerbaycan'da Bakü'de ikamet ediyorsunuz değil mi? Bəli, mən Azerbaycan'da Bakü'de yaşayıram. Bəli. Peki Azerbaycan'ın dışında özellikle Avrupa'da bulunan cemiyetlerimiz, Ehl-i Beyt camileri, böyle özel günlerde sizleri buraya davet etmek için neler yapması lazım önceden? Bəli, yani mən bura gələndə məsələn bir dernek davet edir məni, məsələn Hollandiyadan davet ediblər. Əhl-i Beyt orada derneği ve mənim bura gelişimde elan olunur, diğer camiler de bundan haberdar olurlar ve onlar da mənim gelişimi fürsat bilib davet edirlər. Gündüz bir yerde oxuyuram, akşamlar bir yerde oxuyuram. Yani bir neçə ay önce mənle irtibata geçirlər, əlaqə saxlayırlar, mən boş günlerimi deyirəm, o boş günlere təyin edirik. Çünkü bura gidip gelmek, viza almak biraz zor yer məsələdir, zaman aparır, zaman lazımdır buna. O məsələləri həll edib mən rahat gəlib burada iştirak edirəm. Allah'a şükürler olsun. Allah var etsin. Peki Avrupa'da yaşamak nasıl sizin gözünüzde? Çok güzeldi. Mən şəxsən əgər illər öncə, məsələn, lap gəncliyi 18-19 yaşımda bura gəlsəydim, burada yaşayardım. Neresi, hangi ülke? Almanya'da. Yaş kaç bu arada Seyit? 34 yaşım var. Allah ömür versin. Allah sizi korusun. Allah evladlarınızı korusun. Yani yaşamak için çok yani buranın da şehirlerinde olmuşam mesela için ama en çok yüreğime yatan Almanya'da. Almanya'm bilmirəm nedendirsə havası, suyu. Nere, hangi şehri? Berlin'i çok seviyorum. Maşallah. Bilmirəm orada yani çok dostlarımız var orada. Ona göre midir ya tarihi şehirdir ona göre midir? Berlin mene çok hoş doğma gelir. Size olur. Burada yok, ihtiyaç. İlk önce ben Berlin'e gelmişim diye belki ona göre. İlk Avrupa'ya gelende Berlin'e geldim. İlk göz ağrınız. Bəli, bəli. 2010-cu ilde Berlin'e İmam Cəfər Sadiq Camii'nin mühterem aziz dostum, değerli kardeşimiz, örmətli Hacı Hasan Babur, Hacı Hasan Bey'in davetiyle gelmiştim. Berlin'e gelmiştim. Belki de ondan ileri gelir ki ora mənə o kadar doğma gelir. Bəli, peki bəli. Sizi buraya davet etsek temelli ikamet eder misiniz abi? Bundan sonra yok. Bundan sonra çünkü artık üzr istəyirəm, aile var, balalarım var ve Azerbaycan'da benim vasitemle çörek kazanan, dolanan birçok insanlar var, kardeşlerim var, bizim grupumuz var bilirsiniz, biz İslami düğünlerde ilahiler okuyoruz, mənim müzisyenlerim var. Yani Allah Teala mənim vasitemle onlara ruzi verir. Həm də evladlarım artık, yani mən Bakını, Azerbaycanı çok istəyirəm həddən ziyadə. Sadece yani məsəl üçün yaşamaq üçün digər şəhər soruşanda yani Almanya seçerdim, o da illər öncə. Bundan sonra yox. Gəlib gedərəm, elə belə gözəldir. Seyitcan, ben sizi 2008 yılında ilk kez İstanbul'da gördüm. Sesiniz mükemmel. Allah var etsin. Allah daim etsin inşallah. Allah sizi korusun. Ben nacizane fikrimi söylüyorum. Sesinizin üstüne bir ses duymadık, görmedik. Avrupa'da dinlenen bir şahsiyetsiniz. Rabbim Allah sağlık, saat versin. Bu arada yeni meddahlar falan yetiştiriyor musunuz hocam? Yani bilmirəm, gördünüz, görmədiniz. Keçən sənə mən böyük bir programda jüri idim. Orada Vəcihən Bel Hüseyn Kərbəlada məddahlıq yarışması idi. Mən də orada jürilərdən biri. İranda mı? Kərbəlada. İmam Hüseyn Hərəminin yanında Qənaatül Kumeylin təşkil elədiyi büyük bir program idi və ora çox məddahlar qatıldı. Biz oradan seçirdik birinciliği için. Yəni zamanım çox olmur ki, məsəl üçün mən məddahlarla məddahlıq yetişdirmək için məşğul buna xüsusi zaman ayırmalıyam. Mənim də ömrüm yollarda, səfərlərdə geçir deyə bunu bacara bilmirəm. Amma Azərbaycanda yetişir elhamdülillah. Çox gözəl səslər var, gözəl məddahlarımız var. Amma İstanbulda, məsələn, Türkiyənin digər şəhərlərinə gələndə orada məsəl üçün çox az sayda görürəm. Arzulayaram çox olsun, daha da çox olsun. İnşallah. Sizin bir de kardeşiniz var. Ses renginiz hemen hemen aynı. Bu genetik midir Seyitcan? Biz bəli, üç kardeşik de, üçümüzün de sesi birbirimize benziyor. Mənəm Seyit Farik, Seyit Peyman. Allah razı olsun. Üç kardeş, üçümüz de Əhl-i Beyt'dən oxuyuruq. Biz de genetikdir, bizim ata tərəfimdən. Baba babadan da, anadan da. Baba tərəfimdə de oxuyanlı müəzzinlər olub. Mersihanlar olub və mənim anamın da atası, o da Mersihan idi. Mənim səs rəngim bazen ona çox bənziyir.
Sesinizi nasıl koruyorsunuz? Sesimi Allah koruyor Ehl-i Beyt'in sayesinde. Ben hiç sesime bakmıyorum. Soyuq su içirəm, şəkər hastalığım var, soyuq su içirəm, tansiyonum var, yağlı yeyirəm. Yəni, mən ev rejimində çox qalmıram da, ömrü yollarda, səfərlərdə geçən bir insan nə bulsa yer, harda qalsa qalar, az yatar. Amma bunlar səsə zararlı bir şeylərdir aslında. İmam Hüseyin Əleyhisselama demişəm ki, mən səndən oxuyuram da, ya Hüseyin. Allah razı olsun. Səsin batsa da, Okuyabilmeyeceğim ama ne kadar varsa ölene kadar imam sen. Mükemmel bir sesiniz var Cenab-ı Allah. Sesinizi daim ettirsin inşallah. Çok teşekkür ederim ben de size. Ben de sizleri çok severim. Canımsız, kanımsız, yüreğimsiz. Kanal 14 de bizim öz kanalımızdır. Bütün rehberiyetine ve işçilerine derin teşekkürümü ve salamlarımı gönderirim. Allah Teala inşallah bu yolda xidmət eləyənləri müvəffəq etsin, daim başınız uca olsun inşallah. Peki kapatmadan önce Seyircan, Allah razı olsun bu temennileriniz için. Ben de 14 TV adına teşekkür ediyorum. Bildiğiniz gibi 2022 yılı bitmek üzere. Bununla ilgili bir dünyaya, ülkemize, Türkiye'ye, buradaki Ehlibeyt dostlarına bir yeni yıl mesajı verebilir misiniz? Mən üzümüzə gələn ilin müharibəsiz il olmağını Allah'tan diləyirəm. Müslümanlara zülm olmasın, insanlara zülm olunmasın, insanlar ölməsin, çocuklar, uşaqlar ölməsin, dünyada müharibə bitsin. Bilirsiniz bu son illərdə müharibələr çox oldu. Biz də Azərbaycanda Qarabağ savaşımızı qazandıq, elhamdülillah. Minlərlə şəhidimizin, igid şəhidimizin sayəsində Allah onların ruhlarını şad etsin. Amin inşallah. Bəli, amma daha bundan sonra müharibə olmasın, anaların, ataların ürəyi yanmasın, sülh içində insanlar yaşasınlar, bolluq olsun, ucuzluq olsun, can sağlığı olsun, insanlar bir-birindən mehriban davransınlar. Çünki bir-birimizdən zamansız ayrılacaq, xəbərsiz ayrılacaq. Qoy bir-birimizdən ayrılanda küsülü gedməyək, bir-birimizdən incik gedməyək inşallah. Amin. Allah razı olsun, Allah ömrünüzə bərəkət versin. Az sonra programa çıxacaqsınız, sizi fazla yormayım. Sağ olun, var olun. Mən də sizə təşəkkür edirəm. Tekrar hoş geldiniz. Çox sağ olun, var olun. Allah razı olsun, sağ olun. Gurbet, insanın doğumuyla başlayıp ömrünün sonuna kadar devam eden bir göçtü. Gurbet, başka memleketlere, başka ülkelere götürür insanı. Sürekli hicret eder insanoğlu. Sevgili 14 TV izleyicileri, Hayatın Ekranı 14 TV'de bugün Belçika'da bir Hristiyan... Ama içimizde sıla diye kalıverir vatan hasreti, memleket hasreti. Selman'la gurbetçinin kamerası tam da bu yaralara dokunarak vatan hasreti çeken gurbetçilerle memleketlerinde olan sevdikleri arasında 14 TV aracılığıyla bir köprü oluşturmaktadır. Selman'la gurbetçinin kamerası pazar akşam saat 23'te, Hayatın Ekranı 14'te.